Türkiyənin Nemesis abidəsinin ucaldılmasından sonra atdığı addımlar Ermənistan hakimiyyətinə Türkiyənin hələ də Ermənistanı dost ölkə hesab etməkdən uzaq olduğuna dair mühüm siqnaldır. Ermənistan mediasına istinadlı xəbər verir ki, bunu erməni türkoloq Andranik İspiryan yerli mətbuata müsahibəsi zamanı deyib. Onun sözlərinə görə, Türkiyənin hazırki prezidenti Rəcəb Tayyib Ərdoğanın seçkilərdə qalib gəlməsi Türkiyənin bölgədə əl qolunu tamamilə açacaq ki, bu da Ermənistan üçün çox təhlükəlidir. Türkiyə Ermənistan münasibətlərinin normallaşması ilə Ərdoğan Ermənistandan maksimum güzəşt almağa çalışacaq. Andranik İspiryan Ermənistan hakimiyyətini Türkiyə ilə münasibətləri normallaşdırmaq üçün atacağı addımlar barədə diqqətli düşünməyə çağırıb. Onun fikrincə, əks halda nəticələr dözülməz hala gələ bilər.